11-ci əsrdə Bizans imperatoru şimal-qərbdə yeni elan edilən Macaristan krallığına hədiyə göndərməyə qərar verir. Hədiyə kimi seçilən tacın üzərində Kralis Türkiyə sözləri yazılır, yəni Türkiyənin kralına. Bu taç hələ də Macaristan dövlətinin ən mühüm xəzinələrindən biri kimi qorunub saxlanılır. Tarixdə ilk dəfə Türkiyə ifadəsi məhz bu tacın üzərində işlədilib. Bizans Asiyadan gələn bütün köçəri xalqları Türk adlandırırdı. Bizansın gözünü qorxudan Türklər Hunlar idi. Hun Türklərinin Avropaya yürüşləri nəticəsində 4-cü əsrdə burada Avropa Hun İmperiyası yaranmışdı. Bu imperiya əfsanəvi Türk hökmdarı Attilanın zamanında öz ən qüdrətli dövrünü yaşadı. Qərbi Hun İmperiyası 5-ci əsrdə zəifləsə də, Şərqi Avropanın etnik tərkibinə, dilinə, mədəniyyətinə təsirsiz ötüşmədi. Müasir günümüzdə bu təsir ən çox Macaristanda hiss olunur. Bəziləri hətta Macarları xristianlaşmış türklər adlandırır. Məlum olur ki, Macaristanla türk dövlətlərinin sıx və sarsılmaz əlaqələri məhz bu tarixə dayanır. Macarlar vaxtilə Asiyadan Avropaya köç etmiş türklər olduğundan və eyni sivilizasiya mənsubiyyətimizə söykənərək türk əsirli xalqlar arasında olan münasibətlər Azərbaycan və Macaristan münasibətlərini və əlaqələrini də əhatə edir. Amma bununla belə dünyada gedən proseslər, hal-hazırda müasir dünyada qloballaşma proseslərinin meydana çıxardığı çağırışlar da bütün digər xalqlar kimi türkləri də öz sivilizasiya çərçivəsində ilk növbədə yaxınlaşmağa, birləşməyə sövq edir. Bu, bütün türk xalqları kimi Macar xalqı da özünü türk əsrli xalq hesab edir və ona görə türk xalqlarının, türk dövlətlərinin yaratdığı bütün platformalarda çox fəal şəkildə iştirak edirlər. Millət vəkili Cavanşir Feyziyevin sözlərinə əsasən, Macaristan hər zaman türk dövlətlərinin inteqrasiyası və birliyi istiqamətində çox fəal mövqeydə olub. O, bununla bağlı bir neçə konkret faktı da sadalayır. Hələ müstəqilliyimizi ilk əldə etdiyimiz illərdə türk dövlətləri arasında yaranmış türk dilli ölkələrin dövlət başçılarının sammiti forumu vardı. Hələ bu forum çərçivəsində də Macaristan türk dövlətlərinin yeni inteqrasiya proseslərinə çox böyük maraq göstərirdi və sonraki illərdə artıq bu forum çərçivəsində bir sıra təşkilatlar yaranmağa başladı. O cümlədən Türk Əməkdaşlıq Şurası yarandı və daha sonraki illərdə 2021-ci ildə Türk Əməkdaşlıq Şurası Türk Dövlətləri Təşkilatına çevrildi və bütün bu illər ərzində eyni zamanda parlament çərçivəsində də türk dövlətləri arasında münasibətlər sıxlaşmaqda davam edib və türk dilli ölkələrin parlament assambleyası hal-hazırda türk dövlətlərinin parlament assambleyasına çevrildi. Bütün bu formatlarda Macaristan bütün türk dövlətləri ilə, o cümlədən Azərbaycanla sıx əlaqələr yaradıb və sıx əməkdaşlıq edir. Budapeşt həmçinin Azərbaycanın işğaldan azad edilən ərazilərində də aktivlik göstərir. Macar şirkətləri böyük bir həvəslə bərpa quruculuq işlərində fəaliyyətini davam etdirir. Son iki ildə Macar şirkətləri işğaldan azad olunmuş ərazilərdə çalışmağa üstünlük verirlər və həmin ərazilərdə aparılacaq işlər, abadlıq, quruculuq işləri üçün layihələr təqdim edirlər Azərbaycan hökumətinə və bütövlükdə türk dövlətləri arasında son 10 illiklər ərzində gedən inteqrasiya prosesləri, o cümlədən bu inteqrasiya proseslərində ortaya çıxan bizim ümumi dəyərlərimiz Azərbaycan və Macar xalqlarını bir-birinə daha da yaxınlaşdırır. Macaristanla ölkəmiz arasında iqtisadi əlaqələr bugün ən yüksək səviyyədədir. Budapeşt alternativ qaz tədarükçüsü kimi Azərbaycanla olan tərəfdaşlığına çox böyük əhəmiyyət verir. Yaxın gələcəkdə nəql olunan qazın miqdarının daha da artırılması gözlənilir. Lakin xüsusilə vurğulamaq lazımdır ki, indiki zamanda Macaristanla Azərbaycanı yaxınlaşdıran faktorlar resurs mübadiləsi, yardım, siyasi fikir ortaqlığından daha artığıdır. Budapeşt ilə Bakını birləşdirən boru kəmərlərindən axan qaz Türk damarının qanı qədər əzizdir.